xeyir. Yenə də sizin bizə ünvanladığınız şikayətləri sujet halında təqdim edəcəyik. Şikayətlərinizin bizə çatmağını istəyirsinizsə, bunun iki yolu var. Birincisi, poçt vasitəsilə. Belə ki, ətraflı izahını verdiyiniz şikayəti məktub formasında Bakı şəhəri Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 221-ə göndərirsiniz. Məktubda özünüz haqqında yazmağı və əlaqə nömrənizi göstərməyi unutmamaq şərti ilə. İkinci üsul isə qaynar xəttimiz olan 055-510-0202-dir. Bu nömrə zənglər üçün deyil, WhatsApp vasitəsilə şikayətlərin qəbulu üçündür. Nömrəyə video formatda şikayətlərinizi də göndərə bilərsiniz. Beləliklə başlayırıq. Əvvəlcə anonsu izləyək. Dərmansız qalan şəkərli diabet xəstəsi. Vərəsəlik hüququ pozulan vətəndaş dərdini problemə danışdı. Kənd klubları niyə qapılarını bağlayıb? Problemin araşdırması. Əslən, Qazax rayonundan olan şikayətçimiz Rəfiqə Nəbiyeva haqsızlıqla qarşılaşdığını iddia edir. İttiham etdiyi tərəfdə isə Qazax şəhər icra nümayəndəliyi ilə yanaşı doğma qardaşı da var. Onun problemi vərəsəlik hüququnun tanınmaması ilə bağlıdır. Ümumiyyətlə, bu məsələdə bir çox maraqlı məqamlar var. Sujeti izləyəndə siz də məsələnin nə yerdə olduğunu biləcəksiniz. Şikayətçimiz Rəfiqə Nəbiyevanın anası Zəhrə xanım ötən ilin avqust ayında dünyasını dəyişib. Həmin vaxt Rəfiqə xanım bir neçə ildə yaşadığı Türkiyədə olub və yalnız anasının ölümündən 7 gün sonra ailəsinin olduğu Qazax rayonuna gəlib. Rəfiqə xanımın anasından öncə müxtəlif illərdə atası, iki bacısı, bir qardaşı da vəfat edib. Yeganə doğması özündən 10 yaş kiçik Cümşüd Nəbiyevdir. Elə şikayətçimizin problemi də bu qardaşladır. Belə ki, anasının ölümündən sonra Cümşüd Nəbiyev doğulub boya başa çatdıqları evi öz adına keçirib. Təbii ki, vərəsəlik hüququ ilə. Amma bu zaman böyük bir yalana əl atıb. Notariusa təqdim olunan arayış sənədində bacısının adı çəkilməyib. Qardaşım da deyib ki, biz 4 uşaq olmuşuq, biri 3-ü rəhmətə gedib, mən qalmışam varis. Amma biz 5 uşaq olmuşuq, mən harada qalmışam, mən 2-ci uşağam, 58-ci il balasıyam mən. Rəfiqə Nəbiyeva qardaşının bu əməlindən sırf təsadüf nəticəsində xəbər tutur və dediyinə görə yalnız bundan sonra o da evə iddia etməyə başlayır. Əvvəl elə bir fikrim yox idi. Elə bir fikrim yox idi. Amma indi prinsipə istəyirəm. Prinsipə istəyirəm. Nə istəməyim ki? Özünün arvadı mənim oğlumun evinə gəlir. O orada danışıb ki, ölüm kağızı düzəlib ki, qardaşı deyir, fiktivlə ölüm kağızı düzəldib. Rəfiqə yoxdur. Rəfiqə onsa Türkiyədə xəstə adamdır, öləcək. Nə gələcək bura gələn deyir, ölüb orada qalacaq. Ona görə bu işi görüblər. Əgər o mənə desəydi, bacı gəl imza atkinəm. Belə bir şey eləmək istəyirəm, mən atardım, məmnunatam. Bir dənə qardaşım var, zaten iki uşaq qalmışıq. Amma mənə təsir eləyən odur ki, günkü günü məni niyə yox qələminə verib? Niyə deyir, 4 uşaq olmuşuq? Biri mən qalmışım, 3 rəhmətə gedib. Düzdür, 2 bacım, 1 qardaşım rəhmətə gedib. Axı, mən kiməm? Mənim əlimdə mitrikam var, pasportum var. Ondan sonra əlimdə bütün əsaslarımla gəlmişəm sizin yanınıza. Hər şeyim var əlimdə, qanunu, qaydada ki, məni yox ediblər bunlar. Bugün Rəfiqə xanımı işin hüquqi tərəfindən daha çox mənəvi məsələlər narahat edir. O iddia edir ki, həm evin ərsəyə gəlməsində, həm də qardaşının yetişməsində rolu az olmayıb. Biz uşaq idik, çox yaxşı yadımdadır ki, o torpağı millət özü üstüyə fəhliyə verirdi gerizi. Amma onlar özləri, fundament özləri qazıb, sabaha qədər torpaq atıblar. Mən onu gözümün şahidiyəm. Və yaxud da törtür var bizdə üç təkərli. Onun üstündə anamla mən gedib bazarlarda daşların üstündə yatmışam. Gecə 2-də, 3-də anam məni qucaqlayıb, alxa şalınla məni tutub, gedib bazarlarda anabala çalışıb, o uşaqları saxlamışıq. Nəyə görə böyük ki, mənim haqqım yoxdur. Məni niyə yox qələmə verdi bu? Mənim anam bazarda göy göyərti satıbdı. Mənim qardaşım 3 günü doğulmuşdu. Qışın günü anam gedib bazarda göy göyərti satıb. Mənim 10 yaşım olubdu. Qardaşım mənim aramda 10 yaş fərq var. Qardaşım mən saxlayıb böyütmüşəm. Da o mən evlənim vaxtıra mama deyən arxamıza ağlayıbdı. Nədən ötürü elədin? Vara mı satdın məni? Məni kimi mən ana əvəziyəm ona. Bacı yox, ana olmuşam ona. Mən onun arxasında durmuşam, onun sünnətini eləmişəm, onun toyunu eləmişəm, əskərə yola salmışam, nə qədər xərclər tökmüşəm. Mənim yəni ona elədiyim hörməti, həyatı heç kimsə həyatda görməyibdir. Heç bir bacı eləyə bilməz elə bir, mində bir bacı elə var.
Mən evladımdan onu seçməmişəm. Məsələni araşdırmaq üçün adı çəkilən şəxslə Cümşüd Nəbiyevlə telefon əlaqəsi saxladıq. Cümşüd Nəbiyev bildirdi ki, bacısı ilə münasibətləri pis deyil. Onun sənədlərində adının çəkilməməsi isə uzun illər əvvəl qeydiyyatdan çıxmasıdır. Bəs həmin evdə qeydiyyatda olmayan başqa şəxslərin adının sənədlərdə hansı səbəbdən göstərildiyini soruşduqda, o arayış verən quruma üst tutmağımızı məsləhət gördü. Bundan sonra Qazax şəhər icra nümayəndəsi Akif Vəliyevlə telefon əlaqəsi yaratdıq. O da şifahi olaraq bildirdi ki, imzaladığı arayışı qanun əsasında verib. Əgər o arayışda hansısa səhv varsa, bu məlumat verən şəxsin, yəni Cümşüd Nəbiyevin günahıdır. Bu barədə imzası olan sənəd də var. Növbəti instansiyaya Qazax rayon dövlət notarial kantoruna müraciət etdik. Kantorun baş mütəxəssisi Samir Babayev bildirdi ki, vərəsəlik aktı onlara təqdim olunan sənədlər əsasında və qanunla göstərilən müddətdə hazırlanıb. Amma vətəndaşın narazılığı varsa, məhkəməyə müraciət edə bilər. Biz də məsələnin hüquqi tərəfini vəkil Seymur Yusifli ilə dəqiqləşdirmək qərarına gəldik. Vəkil də bu işdə müddət məsələsinin daha önəmli faktor olduğunu bildirdi. Bizim mülki mənzərənin 1301-ci maddəsinə əsasən, deməli, yerində olmayan, lakin olduğu yer müəyyənləşdirilmiş vərəsə varsa, yerində olan vərəsələr həmin şəxsə miras əmlakın bölüşdürülməsinə də bildiriş göndərir. Eyni zamanda həmin şəxs, yəni yerində olmayan vərəsə bildirişi aldığı müddətdən 3 ay ərzində məlumat vermirsə, həmin əmlakın qəbulu və qəbulundan imtina olunmasına dair hər hansı məlumat vermirsə, elə olan halda digər vərəsələr həmin miras əmlakı, həmin şəxsin, yəni yerində olmayan vərəsənin payını saxlamaqla bölücüzünü həyata keçirir. 6 ay ərzində həmin vərəsənin yeri müəyyən olunmadıqda isə əmlak bölüşdürülür. Lakin vərəsəlik işlərində xüsusilə diqqət yetirilməli olan iki məqam var. Birincisi, miras əmlakın qəbul edilməsi. Çünki biz bilirik, mülki qanunvericilik miras əmlakın iki formada qəbulu nəzərdə tutur. Faktiki qəbul və ərizəli notariusa müraciət. İkinci bir məsələ isə miras əmlakın qanunvericilikdə nəzərdə tutmuş müddətdə qəbul edilməsi. Biz hesab edək ki, əgər həmin şəxs miras əmlakı nə faktiki qəbul etməyib, nə qeyd olunan notariusa ərizəli müraciət edilməsi ilə əlaqədar o formada müraciət etməyib. Eyni zamanda həmin müddəti ötürüb. Yəni, qanunvericilik biz bilirik ki, 3 aylıq və 6 aylıq müddətlər nəzərə tutur miras əmlakın qəbuluna dair. Əgər həmin müddətlər ötürülübsə, artıq digər vərəsələrin və yaxud da ki, dövlət orqanının həmin ərzəni verməsi və yaxud da ki, 1301-ci maddəsində, hansı ki, bayaq qeyd elədim, maddəsinin tələblərini pozmaqla miras əmlakın qəbulu hər hansı bir faktı dəyişmir. Əgər müddət ötürülübsə, o halda həmin şəxsin özü də miras əmlakın qəbulundan məhrum olur. O şərtlə ki, həmin şəxs miras əmlakın qəbulu müddətinin uzadılmasına dair məhkəməyə müraciət etməlidir. Əgər məhkəmə həmin müddəti uzadarsa, o halda həmin şəxsin hüquqları yaranır ki, miras əmlakın qəbuluna dair aidiyyəti üzrə notariusa müraciət etsin. Yəni, istənilən halda Rəfiqə xanımın məhkəməyə müraciət etmək hüququ qalır. Məhkəmə öz qərarını verəcək. Amma bu bacı-qardaş arasında bir mülkə görə yaranmış problemin həlli olacaqmı? Bax, bu çətin sualdır. Bir vaxtlar hər kənddə, qəsəbədə fəaliyyət göstərən klublar, mədəniyyət evləri əhalinin, xüsusilə də gənclərin ən çox üz tutduğu, əyləndiyi yerlərdən idi. Əslində, indi də həmin klublar, mədəniyyət evləri var, daha doğrusu adları var, fəaliyyətləri isə... Bölgə müxbirimiz Rauf Əhmədov Quba və Xaçmazda fəaliyyət göstərən klubların işi ilə tanış olmaq istəyib. Gördüklərinin və göstərdiklərinin sizdə məyus edəcəyinə əminik. Kənd və qəsəbələrdə fəaliyyət göstərən mədəniyyət evləri və klubların əsas funksiyası ərazidə mədəni mühiti formalaşdırmaqdır. Lakin təəssüflər olsun ki, əksər kənd və qəsəbələrdə olan bu müəssisələr fəaliyyəti ilə deyil, fəaliyyətsizlikləri ilə diqqəti cəlb edir. Elə Quba və Xaçmaz rayonlarında da barmaqla sayılacaq qədər klub və mədəniyyət evini çıxmaq şərti ilə əksəriyyətinin adı var, özü isə yoxdur. Elə çəkiliş apardığımız ərazilərdə də bir daha bunun şahidi olduq. İş saatı olmasına baxmayaraq, klubların qapısının bağlı olduğunu müşahidə etdik. Bura Hacıqayıb kənd klubunun inzibati binasıdır. Qapısının bağlı, eyni zamanda adını bildirən trafaletin olmaması insanda elə təəssürat yaranır ki, bu binada hər hansı bir müəssisə fəaliyyət göstərmir. Əslində isə belə deyil, qeyd etdiyim kimi, burada Hacıqayıb kənd klubu fəaliyyət göstərir və oranın 3 işçisi var və hər ayda onlar dövlətdən əmək qalırlar. Onu da bildirək ki, kənd klublarının bir çoxu keçmiş sovetlər dönəmində tikilən, bugün isə qəzalı vəziyyətdə olan binalarda yerləşir.
Yerli sakinler isə hesab edir ki, kənd klubları normal fəaliyyət göstərərsə, gənclər də asudə vaxtlarını daha səmərəli keçirər. Mədəniyyət evlərinin hər yerdə yəni fəaliyyət göstərməsi çox qəşəng, nəzərim, məqsədə uyğun bir şey olardı. Qalmış özü var indi köhnə o yəni demək olmaz da mədəniyyət evi. Çox köhnə, həm damından da bəllidir, üst başından da bəllidir. Yəni o vaxt Sovetin vaxtında tikiləndi. Bu dəqiqə məsəl üçün havalar səhərin keçir. Lap axşam üstü olsun. Hamı işləyib çıxır, işin gücün qutarı çıxır küçəyə. Gəlib otururlar, cavanlar da indi üzr istəyirəm. Neynəsən, hara gəlsin? Gedirlər pivanaya, nəm ora, bura. Mədəniyyət evi qarşısında cavanlar nəsə məşğullar, bekar vaxtın məsəl üçün səmərəli istifadə edirlər də qardaş. Klubların tabi olduğu mədəniyyət mərkəzlərindən isə bildirilir ki, mütəmadi olaraq kəndlərdə fəaliyyət göstərən müəssisələrdə yoxlamalar aparılır və qayda pozuntusuna yol verən şəxslər barədə tədbir görülür. Bu tədbirlər bundan sonra da davam etdiriləcək və iş vaxtı işdə olmayan şəxslər cəzalandırılacaq. Belə neqativ hallara qarşı, yəni idarəmiz tərəfindən, müəssisə olaraq bizim tərəfimizdən tədbirlər görülür və bununla bağlı biz mütəmadi yoxlamalarımızı aparırıq ki, yəni işçi 7 saatlik tam iş gününə riayət eləsin. Yəni onlara qarşı əmək intizamının icra vəziyyətlə bağlı yoxlamalarımız mütəmadi yəni aparacağıq. Yəni əmək intizamı tələb olunan inzibati tənbih cəzasına cəzalandırılacaq. Yəni çox yaxşı oldu dediniz. Yəni həmin klublarla bağlı biz bir də yoxlamalarımızı aparıb müəyyən tədbirlərimizi həyata keçirərik. Mütəxəssislər isə hesab edir ki, intizam tənbih tədbiri problemin həlli deyil. Ekspert Eynullah Xeyrullayevin sözlərinə görə, ilk olaraq kənd klubları üçün normal iş şəraiti yaradılmalıdır. Yalnız bundan sonra onlardan ciddi iş tələb etmək düzgün olar. Biz çox istərdik ki, həmin bu mədəniyyət evləri gənclərimizin asılı vaxtını keçirdiyi bir yerə çevrilsin. Orada yaxşı, normal insanlar günün tələblərinə cavab verən bir mühit yaradılsın. Və bu da eyni zamanda həm işləyənin, həm də oradan xidmətdən istifadə edənlərin məsuliyyətini artırar və orada faydalananların sayını artırar və bu da dövlətə, cəmiyyətə çox böyük fayda verə bilər. Çətin bir vəziyyətdə işləməyə məcbur etmək məncə düzgün deyil. Məncə iş şəraiti normallara, qaydalara uyğun olmalıdır. Normala çərçivəsində şərait yaradılmalıdır və işçidən bu qaydada iş tələb olunmalıdır. Qeyd edək ki, ümumilikdə Quba və Xaçmaz rayonlarında 127 mədəniyyət müəssisəsi fəaliyyət göstərir. Bu müəssisələrdən 20-si mədəniyyət evi, 107-si isə klub statusu daşıyır. 63 yaşlı Ağcabədi rayonu Hacıbədəlli kənd sakini Pənah İbrahimov da şikayətçilər arasındadır. Şəkərli diabet xəstəsi olan Pənah müəllim haqqı çatan dərmanlarını vaxtında ala bilməməsindən şikayətçidir. Mövzunu araşdırmışıq, şikayətçiyə xoş xəbərimiz olacaq. Sujeti izləyək. Azərbaycanda ildən ilə sayı artan diabet xəstələrinin dövlət qeydiyyatına alınmasından sonra lazımi dərman preparatları, şəkər ölçən aparat, insulin iynələri və striplərlə təminatı Səhiyyə Nazirliyinin dövlət proqramı çərçivəsində pulsuz həyata keçirilir. Hər ay şəkər xəstələri qeydiyyat üzrə yaşayış ərazisindəki poliklinikaya gedərək, endokrinoloq tərəfindən müayinə edilirlər və onlara yazılan su, hava kimi vacib olan dərmanlarını ala bilirlər. Elə 63 yaşlı Ağcabədi rayonu Hacıbədəli kənd sakini Pənah İbrahimov da 2016-cı ildən şəkər xəstəsi kimi qeydiyyata düşüb və o vaxtdan da dövlət tərəfindən pulsuz olaraq diabet dərmanları ilə təmin edilir. Amma son 4 ayda diabet xəstəsi olan Pənah İbrahimov bu dərmanları almaqda çətinlik çəkir. 4 aydır ki, mən o dərmanları ala bilmirəm. Mənə əvəz etsin verirlər, əvəz etsin verəndən sonra mənə də kömək eləmir, yüksək faizli mən şəkərəm. Şəkərli diabet xəstəsi olan Pənah İbrahimovun üzləşdiyi problemə Ağcabədi rayon Mərkəzi Xəstəxanasının baş həkimi Cəsur Paşayev aydınlıq gətirdi. O bildirdi ki, son vaxtlar Səhiyyə Nazirliyi tərəfindən verilən şəkərli diabet xəstələrinin dərman preparatlarında müəyyən miqdarda çatışmazlıqlar var. Bəzi vətəndaşlar da sözü gedən dərmanlara görə gec müraciət edirlər və onların əvəz ediciləri ilə təmin olunduqda narazılıqlarını bildirirlər. Bu hal müvəqqətidir və tezliklə aradan qaldırılacaq. Bugünlük bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz problemləri poçt ünvanımıza göndərməkdə davam edə bilərsiniz. Görüşmək ümidi ilə, hələlik.